Uşağımın pulu şöybəsinə aparıblar. Onun nəyi var işkəncələrə məruz eləyiblər, döyüblər. Başına paket keçirdərək, onun 3 dəfə onun naşatı spirti ilə ayıldıblar. Yəni bunu hissə deməkdə məqsədim odur ki, bunu iştibaiyyətləşdirəm. Kanalımıza müraciət edən Astara rayon sakini Sənubər Mirzayeva bildirir ki, onun oğlunu Astara rayon polis şöbəsinin əməkdaşları apararaq işkəncə veriblər. Əlavə edir ki, övladı bir müddət əvvəl maşın qəzası keçirib və xəsarət alıb. Bir neçə il əvvəl isə ayağını itirib. Şikayətçinin sözlərinə görə, oğlu mağazaya gedərkən saxlanılıb və polis şöbəsinə aparılıb. O, kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edərək bu məsələnin diqqətə alınmasını və onlara yardım edilməsini xahiş edir. Avqust ayının 11-də uşağımı Astara rayonun polis əməkdaşları tərəfindən tutulub, başlar Ramin, əməliyyatçı Ramin olmaqla. Uşağımı polis şöbəsinə aparıblar. Uşağım bir neçə il bundan qabaq ayağını itirib, mart ayının 13-də Biləsuvarda yol qəzasına düşüb qolundan, yüzündən, başından məhrum olub. Bir aya yaxın xəstəxanada yatmışam. Uşağım küçəyə siqaret almaq üçün gedib. Lakin bir neçə məsafə bizdən ayrı olan bir yerdə onu tutublar. Uşağımı polis şöbəsinə aparıblar. Onun nəyi var işkəncələrə məruz eləyiblər, döyüblər. Başına paket keçirdərək, onun 3 dəfə onun naşatı spirti ilə ayıldıblar. Yəni bunu hissə deməkdə məqsədim odur ki, bunu iştibaiyyətləşdirəm. Mənim uşağım xəstədir, mənim uşağım Azərbaycan vətəndaşıdır, mənim uşağım əlildir, iki körpə balası var. Xahiş edirəm, əgər mənim uşağımın günahı olsa, mən sizin üzünüzə baxa-baxa sizə yalan demərəm. Xahiş edirəm, bu məsələni iştibaiyyətləşdirin, dövləti qurumlar bunu görsün, bilsin. Qeyd edək ki, videoda səsləndirilən fikirlərə görə Kanal 13 məsuliyyət daşımır və qarşı tərəfin fikirlərini də səsləndirməyə hazırıq.